Ağdamda ev yanıb. Hadisə rayonun Sarıçoban kəndində baş verib. Elektrik naqillərində qısa qapanmadan baş verən yanğın sürətlə genişlənərək ətrafı bürüyüb. Görüm qışqırışırlar ki, atırlar. Mən də çıxdım çölə. Çıxdım ki, nə atmağı? Partapa şiferin səsidir bu. Evet, gəldim ki, millət hamısı buradadır. Ev yanıb. Gəldim ki, evin dört bir tərəfi də yalan içindədir. Evet, o heç. Pajarınız adı geldiler, çatdılar. Pajarını gelendi ki, neydi deyip pajarımız adamını geçirim. Gece oldu. Ve salam, o hadise bir olub adam. Kənd sakinim, Əvəz Əliyevin evində baş veren yangın zamanı ailə üzvü 1965-ci il təvəllüdlü Əliyev Akif Əvəz oğlu yanaraq ölüb. Kravatın qavana biz girdik ki, yangın sönəndən sonra o evde. Gördüm ki, üzü quyulu, bak elə beləsinə də, elə sinəsi yerdə. Demek yanıp ayakları dizden aşağı, ondan sonra başı, kulakları zat, sir sifat. Ama buralarında hele güclü yanıq yok idi. Yani bu hissesinde hele yanıq yok idi. Bir de küreği, küreğinde de tertemiz idi. Yani yanan bunun en çok kılçalardı. Bir de başının bak bu hissesi. Bak beləsinə boğazdan bu hissələr yanmış. Hadisə yenə yanğın söndürənlər cəlb edilsə də alovu ram etmək mümkün olmayıb və evin bütün otaqları əşyaları ilə birlikdə yanaraq kül olub. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağdam.